Salam, hər vaxtınız xeyir olsun. Bu gün vəzlər və onların funksiya pozğunluqları mövzusunun testlərinə baxacağıq. Başlayaq birinci sualdan. Müvəqqəti daxili sekresiya vəzsidir. Daxili sekresiya vəzsi nə deməkdir? Yəni bu vəzlər hazırladıqları hormonları birbaşa qana sintez edirlər. Xarici sekresiya vəzləri isə hazırladıqları sekresiya məhsullarını ya orqan boşluğuna, ya bədən boşluğuna, ya da dəri səthinə atırlar. Bəs müvəqqəti daxili sekresiya vəzləri hansılardır? Bunlar 2 ədəddir, cift və sarı cisimdir. Cift yalnız hamiləlikdə hormon ifraz edir. Hamiləliyin 4-cü ayından hormon ifraz edir. Hamiləlik bitdikdən sonra belə deyək, bu funksiyanı yerinə yetirmir. Doğru cavab D bəndi olacaq. 2. Həm daxili, həm də xarici sekresiya vəzsidir. Yəni həm daxili, həm də xarici sekresiya funksiyası var. Bunlar qarışıq sekresiya vəzləridir. Cinsiyyət vəzləri və məadaltı vəz aiddir qarışıq sekresiya vəzlərinə. 3. Xarici sekresiya vəzsidir. Xarici sekresiya vəzsi ağız suyu vəzsidir. Hazırladıqları sekresiya məhsulunu fermentləri ağız boşluğuna açılır. 4. Bəzən yetkin adamlarda əllərin, ayaqların, burnun çox böyüməsinə təsadüf edilir. Buna səbəb nədir? Buna səbəb akromegaliya xəstəliyidir. Hipofiz vəzinin funksiyasının zəifləməsi yox, hipofiz vəzinin fəallaşması, funksiyasının artması nəticəsində hormonun miqdarının normadan artıq olmasıdır. Hansını daxili sekresiya vəzlərinə aid etmək olar? Yəni hazırladığı hormon qana sintez olunsun. Bu da aiddir. Məadaltı vəzi götürə bilərik. Çünki bunun hər iki funksiyası var. Həm daxili sekresiya, həm də xarici sekresiya funksiyası var. Həm xarici sekresiya funksiyasında fermentlər hazırlayır. Tripsin, amilaza, lipaza, nükleaza bu fermentləri hazırlayır və onun axacaqları da açılır 12 barmaq bağırsağa. Orqan boşluğuna açıldı. Bu oldu xarici sekresiya funksiyası. Daxili sekresiya funksiyasında isə hazırladığı hormonlar, insulin və glikagon hormonu birbaşa qana açılır. Ona görə burada olacaq məadaltı vəz. 6. Qana hormon ifraz edən vəzlər, yəni daxili sekresiya vəzləri. Hansılardır? Qalxana bənzər vəzlə hipofiz. Hipofizin hazırladığı hormonlar intermedin hormonu, somatotrop, vazopresin hormonu qana sintez olunur. Qalxana bənzər vəzin hormonları da tiroksin, trikalstonin, bunlar da qana açılır. 7. Sevinç və kədər hissini yaradan adrenalin hansı vəzin hormonudur? Adrenalin böyrəüstü vəzin hormonudur. Qanda glikozanın miqdarını artırır, ürək döyüntülərinin sayını artırır, amma ürək siklini azaldır. 8. Qana hormon ifraz edən vəzlərə aid deyil, yəni xarici sekresiya vəzlərini istəyir bizdən. Bunlar da qaraciyər və ağız suyu vəzlərdir. Ağız suyu vəzləri açılır ağız boşluğuna, qaraciyərdə hazırladığı öd axarları vasitəsilə 12 barmaq bağırsağa açılır. 9. Orqanizmin immun sistemini tənzimləyən əsas vəzi hansıdır? İmmun sisteminin əsas orqanlarından biri timusdur, başqa adı da çəngələ bənzər vəzdir. Limfositlərin miqdarını artırır, orqanizmin infeksion xəstəliklərdən qoruyur. 10. Epifiz, hipofizin hormonlardan biri deyil təbii ki, xarici sekresiya vəzsi deyil, dərinin xarici qatı deyil. Epifiz daxili sekresiya vəzsidir. 11. İnsanda hansı vəzlər yalnız xarici sekresiya vəzlərinə aiddir? Yalnız xarici sekresiya vəzsi mədə vəzləridir. Hazırladığı sekresiya məhsulları mədə boşluğuna açılır. Ona görə xarici sekresiya vəzsidir. İnsanda hansı vəzin sekretor fəaliyyətinin məhsulu hüceyrədir? Burada 2 düzgün cavabı var. Biri yumurtalıqdır, biri də toxumluqdur. Toxumluqlar hazırlayır spermatozoid, yumurtalıq da hazırlayır yumurta hüceyrə. 13. İnsanda xarici və daxili sekresiya funksiyalarını yerinə yetirən vəzlər qarışıq sekresiya vəzləridir. Ona da hansılara aiddir? Cinsiyyət vəzləri, yumurtalıqlar, toxumluqlar, bir də məadaltı vəzə aiddir. 14. İnsanda daxili sekresiya vəzsinin məhsuludur. Adrenalin nəyin məhsuludur? Böyrəüstü vəzin məhsuludur. 15. Axacaqları olan hansı vəzi hormon ifraz edir? Axacaqları olsun, həm də hormon ifraz etsin, olacaq qarışıq sekresiya vəzsi olan
mədə-altı vəz. 16. Hormon hazırlamır. Hansı hormon hazırlamayacaq? Deməli, olacaq burada mədə vəzləri. Niyə? Çünki mədə vəzləri xarici sekresiya vəzləridir. Bunların hazırladığı fermentlər sekresiya məhsulu açılır mədə boşluğuna. Mədə vəzləri hormon hazırlamır. 17. X-i müəyyən edin. İnsanın immun sisteminə aid olan orqanın adı X-dır. İmmun sisteminə aiddir. Özdə döş boşluğuna yerləşir. Ağlımıza gəlir timus. Digər adı ilə çəngələ bənzər vəz. 18. Verilən xəstəliklərdən hansı hormonal deyil? Kretinizm, qalxana bənzər vəzin hipofunksiyası nəticəsində uşaqlarda əmələ gələn xəstəlikdir. Bazidov, qalxana bənzər vəzin xəstəlikdir. Hiperfunksiyası zamanı əmələ gəlir. Miksedema, yaşlı adamlarda qalxana bənzər vəzin hipofunksiyası zamanı əmələ gəlir. Akromegaliya hipofizin xəstəliyidir. Böyük insanlarda çox ifraz olunanda akromegaliya xəstəliyi yaranır, amma hemofiliya qanın laxtalanmaması xəstəliyidir. Hormonlarla əlaqəsi yoxdur bunun. 19. Glikogenin glikozaya çevrilməsi hansı vəzi hormonunun təsirindən baş verir? Bu baş verir mədə-altı vəzin hormonunun təsirindən. Hansı hormonun? Glikagon hormonunun təsirindən. Glikagon glikogeni glikozaya çevirir. Amma insülin glikozanı glikogenə çevirir. Yəni bir-birinin əksi təsir göstərirlər. 20. İnsanın kəllə boşluğunda yerləşən vəzi hansıdır? Epifizdən hipofiz kəllə boşluğunda yerləşir. Qalxana bənzər və hipofiz vəzlərinin funksiyalarının pozulması nəticəsində baş verən xəstəliklər sıraların hansında düzgün verilib. Yenə şəkərli diabeti, rəxtliyə çıxırıq. Şəkərli diabeti qaraciyər sirrozuna çıxırıq. Rəxtli D vitamini çatışmazlığı nəticəsində əmələ gəlir. Rəxtli yenə çıxırıq. Qalır bazidov miksedema, cırtdan boyluq da, nəhəc boyluq da hipofizin funksiyasının pozulmasından əmələ gəlir. Doğru cavab Y bəndi olacaq. 22. İnsanda yalnız daxili sekresiya vəzləri, tər vəzləri xaricidir. Cinsiyyət vəzləri qarışıq sekresiya vəzisidir. Pi vəzisi, göz yaş vəzləri xarici. Ağız suyu, tər vəzisi, qaraciyər xarici sekresiya vəzləridir. Tər vəzləri xarici mədə-altı vəz qarışıqdır. Böyrək üstü vəz, timus, hipofiz daxili sekresiya vəzlərinə aiddir. İnsanın müvəqqəti daxili sekresiya vəzləri dedik ikisi aiddir. Saricisin və cift. 24. Təqdim olunmuş sxemdə qarışıq sekresiya vəzlərini göstərin. Baxaq. Deməli, burada 7 ilə epifiz, 3 ilə hipofiz, 2 qalxana bənzər vəz, 6 timus, 1 böyrək üstü vəz, 5 mədə-altı vəz, 4 də nədir? Deməli, cinsiyyət vəzləri toxumluqlardır. Qarışıq sekresiya vəzləri olacaq mədə-altı vəzlə toxumluqlar. D bəndi doğrudur. Daxili sekresiya vəzlərinə də aid olar 1, 2, 3, 6 və 7. 1, 2, 3, 6, 7 doğru cavab B olacaq. 26. Qaraciyər orqanizmdə gedən hansı prosesdə iştirak etmir? Qaraciyər xarici sekresiya vəzisidir. Hormonal tənzimdə iştirak etməz. Qoruyucu təsir məsələn deyə bilərik ki, qaraciyərin qapı venası ilə gələn qanda olan zərərli maddələrin 95%-i qaraciyərdə zərərsizləşir. Həzmdə deyə bilərik. Necə? Qaraciyər öd hazırlayır. Öd sintezi ilə var. Burada onu çıxaq. O öd hazırlayır. Öd də yağları xırda damcılara parçalayır. Yağların həzmini asanlaşdırır. Maddələr mübadiləsi də var. Məsələn, nəyi deyə bilərik? Məsələn, glikozanın artığı qaraciyərdə glikogen şəklində toplanır. Maddələr mübadiləsinə aid ola bilər. Və yaxud yağların parçalanması, xolesterinin əmələ gəlməsi, bunlar da maddələr mübadiləsi proseslərdir ki, qaraciyərdə gedir. Amma hormonal tənzimi yoxdur. 27. Xarici sekresiya vəzlərini istəyir. Qaraciyər xaricidir, böyrək üstü daxilidir. Hipofiz böyrək üstü daxili sekresiya vəzləri, böyrək üstünü çıxırıq. Qaraciyərdən tər vəzləri xarici sekresiya vəzləridir. İnsanın qanına insülin daxil olduqda, insülinin funksiyası nədir? İnsülin qanda olan glikozanı hüceyrələrin
mənimsəməsinə kömək edir, belə deyək. İnsülin qanda qlikozanın miqdarını beləliklə azaldır. İnsülin daxil olduqda ona görə qanda qlikozanın miqdarı azalacaq. İnsülin olmazsa qlikozanın şəkəri miqdarı qanda artar. 29. Əgər bazido xəstəliyi olan adam tərkibində qalxana bənzər vəzin hormonu olan dərman qəbul edərsə, nə baş verər? Bazido xəstəliyi nədir? Qalxana bənzər vəzin hiperfunksiyası çox ifraz olunması nəticəsində yaranan xəstəlikdir. Əgər çox ifraz olunur, yəni bu hormon onsuz da çoxdur. Bu hormon olan dərman qəbul etdikdə daha da pisləşər. Sinir sisteminin həssaslığı daha da artar. Tənəffüs hərəkətlərinin sayı azalmaz, artar. Xəstənin vəziyyəti pisləşər. Ürək siklinin müddəti artmaz. Ürək döyüntülərinin sayı artır. Ürək sikli də azalır. Bilirik ki, əks tərs mütənasibdir bunlar bir-biri ilə. Ürək döyüntüləri artanda ürək sikli azalır. 30. Qalxana bənzər və hipofiz vəzlərinin funksiyalarının pozulması nəticəsində insanda baş verən xəstəliklər aşağıdakı sıraların hansında düzgün verilmişdir? Burada çıxaq rəxtliyi, şəkərli diabeti, rəxtliyi skorbutu, burada deməli uyğun gəlirmi D bəndi? D bəndi uyğun gəlir. Deməli, bazidov, kretinizm, qalxana bənzər vəzin, cırtdan boyluq, nəhəng boyluq da hipofiz vəzinin funksiyasının pozulmasından əmələ gəlir. Burada elə şəkərli diabeti rəxtliyi beri-berinə çıxanda D bəndi düzgün olur. 31. İnsana sümüklərin böyüməsində, toxumalarda mübadilə proseslərini tənzimləyən bioloji fəal maddələr, hormonlar müvafiq olaraq hansı vəzlərdə hazırlanır? Bu hormonlar harda hazırlanacaq? Hipofiz və qalxana bənzər vəzdə. Qaraciyər hormon sintez etmir. Prostat cinsiyyət vəzisidir. Nə əlaqəsi var? Böyrək üstü vəzin əlaqəsi yoxdur. Fizin əlaqəsi yoxdur. Sümüklərin böyüməsidir. Toxumalarda mübadilə proseslərinə hipofiz qalxana bənzər vəz uyğun gəlir. 32. İnsana qanda şəkərin miqdarını tənzimləyən və infeksion xəstəliklərə qarşı müqaviməti artıran bioloji fəal maddələr, yəni hormonlar müvafiq olaraq hansı vəzlərdə hazırlanır? Şəkərin miqdarını tənzimləyən mədaltı vəzdir. İnfeksion xəstəliklərə qarşı müqaviməti artıran da timusdur. İmmun sistemin əsas orqanı timus. Mədaltı vəz və timus. Doğru cavab C bəndi olacaq. Şəkər xəstəliyi olan adamın qanına müntəzəm olaraq hansı hormon daxil etmək lazımdır? İnsülin daxil etmək lazımdır. Şəkər xəstəliyinin 2 səbəbi ola bilər. Ya mədaltı vəz ümumiyyətcə insulin sintez etmir. İnsulin sintez etmir deyə qanda şəkərin, qlikozanın miqdarı artır. Yaxud mədaltı vəz insulin sintez edir, amma hüceyrələr bunu istifadə edə bilmir. Yəni, ona görə də bu xəstələrə müntəzəm olaraq bu hormon vurulmalıdır. 34. İnsanlar aşağıda göstərilənlərdən hansılar xarici sekresiya vəzlərdir? Deməli, uyğun gəlir. Qulaq kiri, göz yaşı vəzləri. İnsana qlikozanı glikogenə çevirən hormonu hazırlayan vəz mədaltı vəzdir. Vəz hansı hormonudur? Qlikozanı glikogenə çevirir insülin, glikogeni glikozaya çevirir glikagon hormonu. 36. İnsanın immun sisteminin əsas orqanlarından biridir. Timus yaxud çəngələ bənzər vəz. Doğru cavab Y bəndi. 37. Vəzin ifraz etdiyi bioloji fəal maddənin keçdiyi yol verilir. Bu hansı vəz ola bilər? Deməli, vəz qana keçir. Birbaşa hazırladığı hormon qana sintez olunursa da, deməli, bu daxili sekresiya vəzisidir. Olacaq böyrək üstü vəz. Burada isə vəzinin axacağı var. Axacaqdan orqan boşluğuna açılır. Deməli, xarici sekresiya vəzisidir. Çünki axacağı var. Ya tər olacaq, ya qaraciyər olacaq. Amma orqan boşluğuna açılır. Tər hara açılır? Dəri səthinə. Amma qaraciyərin axarları 12 parmaq bağırsağa açılır. Orqan boşluğuna açılır. Ona görə doğru cavab D bəndi olacaq. 39. 3 yaşlı oğlanda neçə vəzi qarışıq sekresiya vəzisi kimi fəaliyyət göstərir? Bunda qarışıq sekresiya vəzisi kimi fəaliyyət göstərə bilər mədaltı vəz, bir də cinsiyyət vəzisi toxumluqlar. Amma 3 yaşlı dediyi üçün bunlar cinsiyyət vəzləri formalaşmayıb. Cinsiyyət vəzləri 13-14 yaşında formalaşacaq. Hələ cinsi yetişkənliyə çatmadığı üçün yalnız mədaltı vəzi qarışıq sekresiya vəzisi kimi götürə bilərik.
3 yaşlı qızda da yenə o formada yumurtalıqları götürə bilmərik, təkcə olacaq məd6 vəzn. Əgər məd6 vəznin daxili sekresiya funksiyası pozularsa, daxili sekresiya funksiyasında hormon hazırlayır. Bu hormonlar da insülindir, glikagondur. Bunlar nə edir? Şəkərin miqdarını tənzimləyir. Bunlar pozulsa, şəkərin miqdarının tənzimlənməsi də pozular. 42. Cədvələ əsasən hansı münasibət doğrudur deyə soruşur. Deməli, insan orqanizmində vəzi qrupları verilib. Hər bir vəzi qrupuna daxil olan vəzlərin sayı. Deməli, burada ən az olmalıdır hansı? Ən az olmalıdır qarışıq vəzlər. Qarışıq vəzlər çünki azdır. Cinsiyyət vəzləri, bir də məd6 vəz. Ən az A olmalıdır. Ən çox da bilirik ki, onsuz da xarici sekresiya vəzlərdir. Daxili sekresiya vəzləri isə 10 ədəddir. Hansılardır? Epifiz, hipofiz, qalxana bənzər vəz 3 ədəd, qalxana bənzər ətraf vəz 4 ədəd etdi 7 dənə, timus 8, 2 ədəd də böyrək üstü vəz 10 ədəddir. Xarici sekresiya vəzlərinin sayısı çoxdur, bilmirik. Ən çox xarici sekresiya vəzləri, sonra daxili sekresiya vəzləri 10 ədəd, qarışıq sekresiya vəzləri də məd6 ilə cinsiyyət vəzləridir. 43. Sxemə əsasən X-i müəyyən edin. Daxili sekresiya vəzsidir. Sayı 4 ədəddə səs bədən boşluğunda da yerləşmir. Deməli, bu boğaz nahiyəsində yerləşən qalxana bənzər ətraf vəzdir. Bunun hazırladığı hormon da parat hormondur. 43-də doğru cavab A bəndə olacaq. Burada isə əsas bədən boşluğuna yerləşmir. Sayı 1 ədəd olan daxili sekresiya vəzsi qalxana bənzər vəzdir. Hormon da tiroksindir. 45. X-i müəyyən edin. İnsanın əsas bədən boşluqlarında yerləşməyən daxili sekresiya vəzlərinin sayı. Deməli, əsas bədən boşluğuna yerləşməyən elə qalxana bənzər vəzdir. Boğaz nahiyəsində yerləşir. Bura heç bir bədən boşluğuna aid deyil. Bir ədəd qalxana bənzər vəzdir. Bir də qalxana bənzər ətraf vəz 4 ədəd. Cəmiyyətdir 5 ədəd bu. Qadının əsas bədən boşluqlarında yerləşən qarışıq sekresiya vəzləri. 1 ədəd məd6 vəzdir. Bir də 2 ədəd yumurtalıqlar. 3 ədəd olacaq. X-i tapmaq üçün n çıxılsın 2 olmalı. Yəni 5-dən 2 çıxanda deyəcək X-in qiyməti. 46. Sual işarəsinin yerinə yazılmalıdır. Yumurtalıq, toxumluq həm də məd6 vəzi üçün ortaq əlamət olmalıdır. Xüsusi axacaqlara malikdir. Yumurtalığın xüsusi axacağı yoxdur. Cinsi yetişkənlik dövründə fəallaşırlar. Məd6 vəzə aid deyil. Eyni bədən boşluğunda yerləşmirlər. Yumurtalıq, çanaq boşluğunda da toxumluq heç bir boşluğa aid deyil. Məd6 vəz qarın boşluğunda yerləşir. Qana hormon ifraz edirlər. Hər üçünün daxili sekresiya funksiyası var. Qana hormon ifraz edirlər. 47. Əgər insanda məd6 vəzinin xarici sekresiya funksiyası pozularsa, onda ilk növbədə məd6 vəzinin xarici sekresiya funksiyasına bunun hazırladığı fermentlər aiddir. Bu fermentlər axacaqlar vasitəsilə 12 barmaq bağırsağa açılır. Orada nə edir? Hər bir fermentin özünün funksiyası var. Yəni həzmdə iştirak edirlər. Pozulsa 12 barmaq bağırsaqda həzm prosesinin gedişi pozulmuş olacaq. 48. X, Y, Z vəzləri haqqında hansı fikir doğru deyil? Deməli, hazırladığı hormon insulindirsə, X deməli məd6 vəzdir. X vəzi qarışıq vəzlərə aid olub, həzm şirələri hormon sintez edir. Doğru olacaq. Hazırladığı hormon adrenalindir. Bu böyrək üstü vəzdir. Qarın boşluğunda yerləşir. Daxili sekresiya vəzsidir. Hazırladığı hormon deməli tiroksin qalxana bənzər vəzdir. Hormonların çox ifrazı maddələr mübadiləsini sürətləndirər deyir. Doğrudur. Hiperfunksiyasının çox ifraz olunması uşaqlarda kreatinizm yox. Hipofunksiyasında az ifraz olunanda uşaqlarda kreatinizm yaranır. Ona görə Y bəndi yanlış olacaq. 49. X, Y, Z xəstəlikləri haqqında hansı fikir doğru deyil? Qalxana bənzər vəzin hipofunksiyası. Deməli, qalxana bənzər vəz az sintez olunanda baxaq, X bazido xəstə. Bazido çox ifraz olunmalı, hiperfunksiyasındadır. Kreatinizm xəstəliyi ola bilər. Az ifraz olunanda uşaqlarda kreatinizm xəstəliyi əmələ gəlir. Yanlışı istəyir bizdən. Bir dəqiqə.
Deməli, yanlışı istəyirsə, qalxana bənzərin hipofunksiyası Bayezidov hiperfunksiyasına çox ifraz olunandadır. Ona görə B bəndi yanlış olacaq. Davam eləyək. 50. XYZ xəstəliyi haqqında hansı fikir doğru deyil? Qalxana bənzər vəzin hiperfunksiyası çox ifraz olunanda Bayezidovdur dedik. Doğrudur. Deməli, X kretinizm xəstəliyi ola bilər. Kretinizm uşaqlarda qalxana bənzər vəzin hipofunksiyasında əmələ gəlir. Hiper yox, hipo, yəni az ifraz olunanda. Ona görə C bəndi yanlış olacaq. 51. Cədvəldə insanın müvafiq hormonlarının funksiyası verilib. Qrafiklərdə T anından sonraki dəyişmələrə səbəb olan hormonların düzgün göstərildiyi sıranı müəyyən edin. Deməli, qalxana bənzər vəz qanda kalsium miqdarını azaldır. Qalxana bənzər vəzin kalsitonini kalsium miqdarını azaldır. Qalxana bənzər ətraf vəzin hormonu parathormon da kalsium miqdarını artırır. Mədaltı vəz hormonlardan biri qanda şəkərin miqdarını artırır, o birisi azaldır. Yəni şəkərin miqdarını artıran glikagon, azaldan insulin olacaq. Böyrək üstü vəzdə qanda şəkərin miqdarını artırır. Bizdən soruşur T anından sonraki dəyişmələr. İndi baxaq, birinci qrafikdə T anından sonra bax kalsiumun miqdarı yazıb. Qanda kalsiumun miqdarı azalıb. Qanda kalsiumun miqdarını azaldan qalxana bənzər vəzdir. Qalxana bənzər vəzin kalsitonin hormonudur. 1-də olmalıdır kalsitonin. 2-də qaraciyərdə glikogenin miqdarı T anından sonra azalıb. Yəni ki, glikogen parçalanıb glikozaya. Glikogeni glikozaya parçalayan da glikagondur. Glikagon uyğun gəlir. Hələ də C ilə D-nin arasında qalmışıq. 3-də də T anından sonra qanda glikozanın miqdarı artıbsa da, bax, insulin olmaz. Çünki insulin glikozanın miqdarını azaldır. Olacaq burada adrenalin. Çünki insulin bir də deyək, glikozanın miqdarını deməli azaldır. Niyə? Glikozanı glikogenə çevirir. Adrenalin isə glikozanın miqdarını artırır. Ona görə C bəndi burada doğru olacaq. 52. Eyler-Venn diaqramına əsasən X, Y və Z üçün düzgün olan ifadələri təyin edin. X epifizə, Y hipofizə aid olmalıdır. Z də hər ikisinə aid olmalıdır. İfraz etdiyi bioloji fəal maddələr hormon adlanır. Yəni ikisində də daxili sekresiya vəzlərlər, hormon hazırlayırlar. Bioloji saat rolunu oynayan deməli hansıdır? Epifiz. Cinsiyyət sisteminə, cinsi yetişkənliyə təsir göstərən ikisi də olmalıdır burada. Normadan çox ifrazlı uşaqlarda nəhəng boyluq, yəni biri hipofizə aid olacaq. Hazırladığı hormon melatonin olan epifizdir. 5 epifizdə. Hazırladığı bioloji fəal maddə somatotropin boy hormonu hazırlayan da hipofizdir. 2, 5, 4, 6, 1, 3 A bəndi doğru olacaq. 53. İnsanın əsas bədən boşluqlarında yalnız daxili sekresiya funksiyası yerinə yetirən neçə vəz yerləşir? Deməli, sayaq, kəllə boşluğunda bir epifiz, bir hipofiz, 2 ədəd. Sonra qalxana bənzər ətraf vəz boşluqda deyil, bilirik bunu. Timus döş boşluğundadır 3. Böyrək üstü vəz 2 ədəddir, qarın boşluğundadır. Cəmidir 5 ədəd. Doğru cavab 3-də Y bəndi olacaq. İnsanın kəllə və döş boşluqlarında yerləşməyən vəzlər timus döş boşluğunda, yumurtalıqlar çanaq boşluğundadır. Böyrək üstü vəz qarın boşluğundadır, ağız suyu vəzi ağız boşluğundadır, mədaltı vəz qarın boşluğundadır, epifiz kəllə boşluğundadır. 54-də cavab olacaq 2, 3, 4 və 5. 55-də döş və qarın boşluğunda yerləşməyən timus döş boşluğundadır, yumurtalıq çanaq boşluğundadır. Böyrək üstü vəz hardadır? Qarın boşluğundadır. Ağız suyu vəzi ağız boşluğunda, mədaltı vəz qarın boşluğunda, ağız suyu vəzi ağız boşluğunda deməli aid olmadı döşünə də qarına. Prostat vəzi hardadır? Çanaq boşluğundadır. 55-də olacaq. Deməli, buna görə nə olmalıyıq? Diqqətli olmalıyıq. Yəni, yerləşməyən altından xətt çəkək. Prostat vəz deyirəm ki, çanaq boşluğunda. Nə döşə aid deyil, nə qarın boşluğuna aid deyil. Ona görə altını da götürməliyik. 2, 4, 6 olacaq. Burada da deyir, nə qarın boşluğunda, nə çanaq boşluğunda
yerləşməsin. Timus döş boşluğundadır. Yumurtalıqlar çanaq boşluğundadır. Böyrək üstü vəz qarındadır. Ağız suyu vəz ağız boşluğundadır. Mədaltı vəz qarın boşluğundadır. Epifiz kəllə boşluğundadır. 1, 4, 6 olacaq 56-da. 57. Boş yerlərə uyğun gələn sözləri düzgün ardıcıllıqla seçin. İnsanın immun sisteminin mərkəzi orqanlarından biri timusdur. O, harda yerləşir? Timus döş boşluğunda yerləşir. Uşaqlarda vaxtdan əvvəl cinsiyyət vəzlərinin inkişafının qarşısını alır. Nə? Hormonları. 3, 6, 2 olacaq. 58. Uyğun olmayanları müəyyən edin. Sekresiya vəzlərinin funksiyalarının pozğunluğu ilə əlaqədar xəstəliklər. Deməli, yalnız uyğun olmayanı istəyir, diqqət edək. Yalnız yetkin, yaşlı insanda yaranır. Şəkərli diabet, yəni həm uşaqda, həm böyükdə yarana bilər. Akromegaliya yalnız yetkin insanda yaranır. Bizdən səhvi istəyir. Deməli, bu olar, bu olmaz. Həm yetkin, həm də uşaqlarda yaranır. Bazidova aiddir. Həm yetkində ola bilər, həm uşaqda, amma kretinizm təkcə uşaqda olur. Yalnız uşaqlarda yaranır. Deməli, hansı olacaq? Cırtdanboyluluq yalnız uşaqlarda olacaq, amma miksedema böyüklərdə olur. 2, 4, 6 doğru olacaq. 59. İnsanın kəllə boşluğundakı daxili sekresiya vəzlərinin sayı. Kəllə boşluğundakı daxili sekresiya vəzləri 1 epifiz, 1 hipofizdir. 2. İnsanın döş və qarın boşluqlarındakı qarışıq və daxili sekresiya vəzlərinin saylarının cəmi. Döş boşluğunda 1 ədəd timus yerləşir. Qarın boşluğunda da 2 ədəd daxili sekresiya vəzlərindən 2 ədəd böyrək üstü vəz yerləşir. Deməli, 1 timus, 2 dənə böyrək üstü, bir də mədaltı vəz var. Qarışıq sekresiya vəzisidir. Edir 4 ədəd. X plus Y-in cəmi edəcək 6. 60. Şəkilə əsasən uyğunluğu müəyyən edin. Şəkildə yaxşı düşməyib burada, amma 1 ilə epifiz, 2 ilə döş boşluğunda timus, 3 ilə də cinsiyyət vəzləri göstərilib. Qarışıq sekresiya vəzisidir 3. İnfeksiyon xəstəliklərə qarşı müqaviməti artıran timus olacaq. Daxili sekresiya vəzisi olub hazırladığı hormon melatonin olan epifizdir. Hipofiz vəzinin yerləşdiyi boşluqda yəni epifiz yerləşir. Əsasən estrogen, progesteron hormonları, cinsiyyət hormonları hazırlayanda cinsiyyət vəzisi olacaq. 1-ə C, D2-yə B, 3-ə A, Y uyğun gəlir. 61. Uyğunluğu müəyyən edin. Döş boşluğunda yerləşəcək timus biyoloji saat rolunu epifiz vəzi oynayır. Hormonların çatışmazlığı insanda miksedema xəstəliyi əmələ gətirən də qalxana bənzər vəzdir. C, A, Y. 62. Boş yerlərə uyğun gələn sözləri düzgün ardıcıllıqla seçin. Deməli, vəzi baş beynin aşağı səthində yerləşir. Baş beyində aşağı tərəfdə yerləşən hipofizdir. 4. Yetkin adamlarda bu vəzin hiperfunksiyasının çox ifraz olunanda hansı xəstəlik əmələ gəlir? Hipofiz çox ifraz olunanda akromegaliya əmələ gəlir. Uşaqlarda isə çox ifraz olunanda nəhəngboyluluq əmələ gələcək. 4, 2, 6. Boş yerlərə uyğun gələn sözləri düzgün ardıcılıqla seçək. Vəzi boyun nahiyəsində yerləşir. Boyunda yerləşən olacaq hansı? Qalxana bənzər vəz 3. Vəzin hipofunksiyası. Qalxana bənzər vəz az ifraz olunanda uşaqlarda kretinizm, böyüklərdə də miksedema xəstəliyi yaranır. 64. Sxemdəki vəzlərin ardıcıllığına müvafiq olaraq ifraz elədikləri bioloji fəal maddələrin ardıcıllığını müəyyən edin. Böyrək üstü vəz hazırlayır adrenalin. Mədaltı vəz hazırlaya bilər hansını? Qlikagonu 3. Qalxana bənzər ətraf vəz paratormon hazırlayacaq 5. Çəngələ bənzər vəz digər adı timus, timuzin hazırlayır. Toxumluqlar da hazırlayacaq nə? Androgen. Ardıcılıqla 4, 3, 5, 2, 1 düzgün olacaq. Testlərin sonuna gəldik. Əgər sualınız sizə qaranlıq qalan məqam oldusa, şərhlərdə yazıb soruşa bilərsiniz. Sağ olun.